Elza Seycihan'la Roza Zərgərli savaşı daha da qızışdı. Görürlər ki, bunlardan efirlər danışmır. Deyir, ay Allah, məndən efir danışmır, mən neyim? Aha, Elza Seycihan. Elza Seycihan adını çəkəcəyəm, hamı məndən danışacaq. Ağıllı ol, mən sənin üçün İlhamə Quliyeva deyiləm. Adları şov biznesin qalmaqal kitabına çoxdan düşən iki məşhur xanım yenə kəllə-kəlləyə gəldilər. Efirdən elə danışırlar ki, xalq bunları tanımır ki, bunlar necə gəliblər bu sənətə, hansı yollarına, nədirlər bunlar, qablarında nə var? Sən kimsən o söz deyirsən? Kimsən? Ötən həftə Elza Seycihanın Rozanın əməliyyatlarına ilişməsi Zərgərlini büsbütün özündən çıxartdı. Bütün günü sənətdə yox, onlar bütün günü cərrahlardadırlar, dartdırırlar. O qədər üzlərini dartdırıblar ki, üzlərini dartdıranda ağılları da dartınıb. Mən sənə haqq vermişəm mənim haramısa müzakirə eləsin. Bir də ki, sənin əlində subutun var, elə mən sənə məhkəməyə verəcəm ki, gör, mən plastik əməliyyat elətdirmişəm, aramısı dartdırmışam, yoxsa yox. Səni rüsvayı cəhan eləyirəm, yoxsa yox. Biz görmüşük ki, Allah adama bir sifət verər, onlar üzü dartırlar, başa tikirlər. Yəqin başa tikəndə ağıllarını da tikirlər başın arxasına. Sən mənim haramdasa plastik əməliyyatdan ortaya gələn bir şey subut eləyə bilərsən, eləyə bilərsənsə, mən sənə 5000 də keçəcəm, üstündən 10000 manat da verəcəm. Roza od püskürdü. Sizin üçün ayıb deyil, xalqın sənətkarını siz təqdir edirsiniz. Çünki siz sənət bilmirsiniz nədir. Sizin sənətdən xəbəriniz yoxdur. Hansı yaradıcılıqdan danışsan? Bəstəkar kimi ola bilər konservatoriyanı qurtarsan? Yerindən qalxan uşaqdır bu dəqiqə, bir boy girərdə bu dəqiqə bəstəkardılar. Nədən danışsan sən? Hansı yaradı, hansı sənətdən, hansı görkəmlilikdən danışsan? Roza od püskürdü. Şaşmışam bəzi hərdən bir zibil çiçəyi var idi, onun tədbirinə getmişəm, ona görə çox ödəməlidir mənə. Zibil çiçəyi bir əsərə deyirsə, o əməkdar artistin ağzını tikmək lazımdır, elə öz qələmiylə. Tikin, tikin, tikin məni divarlara, hörük olun, dəlik olun qaranlıqdan baxanlara, işıq olun. Seycihana nələr dedi nələr. Qala-qala kitablar çıxartmaqdan deyil ki, çıxardırlar bəzən. Səhv edirəm, təqdimatlarına gedirəm. Sən Sibir Çiçək kitabının təqdimatına gəlməsən, böyük itki yox idi. Çünki orada Əli Qismət Lalayev kimi, Niyaməddin Musayev kimi nə qədər qirayətçi və bədii insanlar var idi, nə qədər xalq artistləri var. Sənin orada Dombala Böcək kimi olmağın və yaxud da olmamağın böyük bir şey deyil. Bu sözlər Elza Seycihanı bərk əsəbləşdirəcək. Elza Seycihanı heç bir zaman sizin dediyiniz söz gəlib çata da bilməz. Dəymək yoxa, heç yanından yer olub ötə də bilməz. Elza kim, siz kim? Gözün götürmür məni. Gözün götürmür, ona görə də mən sənin üçün ilhamə deyiləm. Mən ilhamə deyiləm. Çünki sən də mənim böləsi kişim yoxdur. Başa düşdün? Sən ilhamə ilə başqa şey bilirdin. Mən ona görə sənin üçün ilhamə deyiləm. Elə eləmə ki, başqa şeylərdə açım danışım. Zərgərli, Elza Seycihanın Nərmini müdafiə etməsindən də yan ötmədi. Nərmin Kərimbəyova, görək, sifətini dartdırsın, tikdirsin üzünü, görək, necə deyərlər, elə eləsin ki, sən onu tanıyasan. Birincisi, Nərminə Kərimbəyova sənə kömək olmayacaqdı. O qız səndən ağıllıdır, bilir nə, harada cavab vermək lazımdır, harada yox. Roza Seycihanın ona olan borcunu bir daha xatırlatdı. Borc nə hədəliyir də, çünki o mənə çox borcludur. Sən başa düşürsən ki, özünə oradan-buradan yardım niyə istəyirsən ki? Əzizim, yardım istəmə, borcdursan 5000 manat. Pulumu kim verəcək? Pulumu verir! Bu qırğın məshəkənin sonu görəsən harada dayanacaq? Siz elə belə gəlmişsiniz, pulla, kimin pulu nasıl gəlib bu camiyə daxil olmuşsunuz? Abrını, həyəni pükülməyini istəmirsənsə, Luçi, sən sus, ən gözəli. Sussan, bəlkə də zərgər ola bilərsən. Bəsti coşma, sus, danışma, çox qarışma, hər şey düzələr. Həftələrdir onların borc üstə davası səngimək bilmir. Pul borcdur, Elza xanım sənə. Ay, heç bilmirdin ki.
Yox, onu deməmişəm sən. Borcla hədələyirdi, çünki o mənə çox borcludur. Tərəflərin hər ikisi biri-birini məhkəmə ilə hədələyir. O məhkəmədə cavab verəcək, şər böhtanlardan danışacaqsa. Susmazsansa, ağıllı olmazsansa, direkt advokatımla calanacaqsan və pulu da verəcəksən, təzminatını da ödəyəcəksən. Görəsən tərəflər məhkəmə qapısı döyəcəkmi? Bütün bunlara yaxın zamanda Magazinlər Magazini, ATV Magazin onlarla da şahid olacaqsınız.